Ermənistanda hökumət binasının qarşısında etiraz aksiyası keçirilib. Unikalor xəbər verir ki, aksiyanı Ermənistan İnqilab Federasiyası və Daşnaksütyun Partiyasının İrəvan Şəhər Komitəsinin üzvləri təşkil edib. Aksiya əsasən müxtəlif problemlərə görə keçirilsə də, etirazlar səhiyyədə yaranan rüşvətxorluq və dövlətin koronavirus pandemiyasını ölkədə nəzərdə ala bilməməsindən şikayətlənib. Etirazçılar Səhiyyə Nazirinin gəlib insanların suallarına cavab verməsini tələb edərək aksiyanı davam etdiriblər.